məktub yazacağım, xatirimdəki izdən. Sənə məktub yazacağım, yerdən, göydən, dənizdən. Sənə məktub yazacağım, yazacağım şirin dillə, könlünü yoğundura, yazacağım üç beş cümlə. Nə bilim daha nədən, yazılası çox şey var, amma yazmayacağım mən sənə olan sevgimdən. Nə bilim daha nədən, yazılası çox şey var, amma yazmayacağım mən sənə olan sevgimdən. Yazacağım səndən uzaq yerlərdən, hər sətir bir xatirə sənsiz keçən günlərdən, amma yazmayacağım mən sənə olan sevgimlə. Yer üzündə ən yüksək vəzifə insan olmaqdır. Qəhrəman olmaq üçün bir an kifayət olduğu təqdirdə, insan olmaq üçün bir ömür belə kifayət etmir bəzən. Bugün Xəzərin sahilində əsil insan, gözəl insan və Azərbaycan qadını sözə, ruha və sağlamlığa xidmət edən, bizim Azərbaycanın inkişafına xidmət edən bir ruh adamı buradadır. Xuraman Muradova. Xuraman xanımı təqdim eləmək üçün uzun-uzadı şərhlərə ehtiyac yoxdur. Xuraman xanım dedikdə artıq Azərbaycan cəmiyyətində özünə məxsus mövqeyi olan bir insan artıq formalaşır bizim gözümüzdə. Xuraman xanım, hər vaxtınız xeyr olsun. Xoş gəlmisiniz, Xəzərin sahilindəsiniz və bugün Xəzərimizdə fikir verirsiniz, biraz dumanlıdır. Bəzən deyil də həmişə təbiət bizim ruhumuza uyğun, o da bəzən dumanlı, çiskinli, günəşli, yağışlı ola bilir. Və bugün dumanlı Xəzərimizin qoynunda sizinlə bərabərik. Qadın ruhu deyəndə zaten birazcık duman, birazcık sevinç, birazcık kədər və bütün bunların fonunda ən çox da fərəhi yaşayırıq biz. Xuraman xanım Muradova bir Azərbaycan qadınıdır. Bəlli həyat yolu keçmiş bir insandır, uğurlu bir iş adamıdır. Və ən başlıcası bugün Qarabağlıdır və bugün Laçınlıdır Xuraman xanım. Xuraman xanım, mən sizi daha yaxşı tanıdığımdan, cəmiyyətdə sizi daha yaxşı tanıyanlardan əlavə, istərdim ki, daha böyük maştabda bizi izləyənlər sizi daha yaxşı tanısın. Xuraman Muradova kimdir və bugün Xuraman Muradova özünü təqdim edəndə nə deyərək özünü təqdim edərdi? Əzizim Fəxriyə xanım, ilk öncə çox təşəkkür edirəm belə səmimi qarşılamaq üçün, qarşıladığınız üçün, yəni sevgiləriniz üçün. Mən əziz və mehriban Allahın adı ilə bütün tamaşaçılarımızı salamlayıram. Allahın rəhməti, bərəkəti xalqımızın, millətimizin başı üzərinə olsun. Amin inşallah. Xuraman Muradova deyəndə sadəcə bir Azərbaycanlı xanım, sadəcə bir insan, yəni başqa nə düşünəcəyik? Elə Xuraman Muradovayam, qarşınızdayam. Xuraman xanım, Xəzərin sahilində, Bakının tam da ən dilbər göşəsində biz sizin
yetişdiyiniz bir torpaqdan danışmaq istəyirik. Bilirəm ki, əsliniz, kökünüz Laçındandır və özünüz Goranboyda doğulub boya başa çatmışsınız. Və Laçın, Goranboy təbiəti və Xəzərin qoyunu, Xəzərin ruhu, bilirsiniz, bu keşməkeşlər insanın formalaşmasında çox böyük rol oynayır. Söhbətimizin əvvəlində dediyim kimi, bəzən insanın özünü ehtiva etməsi üçün bir ömür belə kifayət etmir. Əzizim Fəxriyə xanım, mən demək, əslən Laçınlıyam. Atam, atamın anası Laçınlıdırlar. Geranboy rayonunda yaşamışıq. Geranboy rayonunda Xanqərvənd kəndində doğulmuşam. Yəni, bugün nə qədər deyirəmsə Laçınlıyam, o qədər, bəlkə hələ ondan da biraz çox Geranboyluyam mən. Yəni, igidlər, qəhrəmanlar yurdu Geranboydanam mən. Təbii, orada doğulmuşam, orada boya başa çatmışam, orada orta məktəbi bitirmişəm. Və o kənd həyatında, mən hər zaman deyirəm ki, mən sadə bir kənd qızıyam. Yəni, kənddə doğulmuşam, kənddə böyümüşəm. Və bunu hər zaman, hər yerdə qürur hissi ilə demişəm. Çox böyük qürur hissi ilə. Çünki mən o torpaqlarımızdan güc almışam. Xuramanı xuraman eləyən elə o torpaqların gücü olub, sadəliyi olub. Bəli, mən kənddə doğulmuşam, kənddə böyümüşəm. Heç vaxtı unutmaram. Bizim uşaqlıq illərimizdə o vaxtlarda yəni pambıq yığılardı rayonlarda. Bizim Geranboy rayonunda pambıqçılıq rayonu olubdu. Biz hələ 4-cü sinifdə oxuyandan məktəblərimiz pambığa bağlanardı. Biz də gedərdik, biz də yığardıq və eyni zamanda bütün Bakı şəhərində olan universitetlər pambığa bağlanardı. Sovet hökumətinin vaxtı idi. Mən özüm də güclü pambıq yığan olmuşam. Bəli, bəli. Necə ki orta məktəb illərimdə həmişə mən yəni əlaçı olmuşam, yaxşı oxumuşam, işlərimdə də elə olmuşam. Yəni işlərimdə də elə olmuşam. Çox həmişə biraz fərqli uşaq olmuşam və özüm də belə xoşlamışam. Biz ailədə 7 uşaq olmuşuq. Allah hamının olanlarına bərəkət versin. Məni Allah dünyadan köçənlərimizə rəhmət eləsin. Rəhmətlik atam tam fərqli çox istəyərdi. Çünki atam məni anasına çox bənzədərdi. Mənim atam gil ailədə 9 uşaq olublar, amma atam tək qalıbdı. Hamısı müəyyən yaş həddinə çatandan sonra, məsələn 14-15 yaşa çatdıqdan sonra dünyalarını dəyişərmişlər. Bir gün bu artıq atam 9-cu uşaq imiş, yəni o vaxtı Laçında olublar, çox gözəl ailələri olubdu. Mənim babamın o necə deyərlər, qoyun sürüləri olubdu, çoxlu, çox imkanlı olublar o vaxtı. Bir nəfər gəlib bir, sadəcə olaraq görüb ailə qəm içindədir. Deyiblər, nə olubdur? Deyibdir ki, bəs mənim qızımın, babam, nənəmin atası. Bəs mənim qızımın 8 uşağı olubdur, heç biri qalmadı da. Yəni, bizim hər şeyimiz var, amma bunun çarəsini biz tapa bilmirik. O vaxtı o bir nəfər kim imişsə, deyibdir ki, o bir gecəni onlarda qonaq qalan kimsə, deyibdir ki, siz belə bir iş görün. Siz bu oğlanın adını İsmail qoyun, İsmail və onun ağırlığında sədəqə paylayın. Və mənim babam gildə belə ediblər. Mənim atam körpə olanda tərəzinin bir gözünə atamı qoyublar. Bu, mənim rəhmətlik nənəmin danışdıqlarıdır. Bir gözünə o vaxtı qızıl pullar olubdur. Onu qoyublar və o qədər paylayıblar. Və mənim atam özü ağırlığında sədəqə veriləndən sonra həyatda qalıbdır. Mənim atam anamın yeganə evladı idi, qalmışdı və mən də hər zaman rəhmətlik nənəmə çox bənzədərdilər və ailədə də çox seviblər mən, tam fərqli olmuşam, işlərimdə də fərqli olmuşam, oxumağımda da əlaçı olmuşam və ümumiyyətlə həmişə gözüm atamın gözündə qalardı ki, atam məndən razı qalsın. Heç vaxt unutmadığım bir şeylər var. Mən balaca uşaq idim, hələ birinci sinifə gedirdim. Anam saçlarımı, hörüklərimi iki hörmüşdü. Gedirdim dərsə, atam mənə deyirdi ki, mənim ağ göyərçinim deyərdi atam mənə. Deyərdi ki, mənim ağ göyərçinim 5 almamış, olmaz evə gəlmək. Mən gedərdim və yola baxardım, çanta çiynimdə. Baxardım, torpaq o qədər mənə yaxın görsənirdi ki, ayağımın altına baxırdım.
öz-özümə düşünürdüm ki, bunlar məndən nə istəyirlər axı? Mən balaca bir qızam, mənə deyirlər 5 al gətir. Sonra da öz-özümə deyirdim ki, 5 axı məndən də balacadır, mən onu niyə ala bilmirəm? Hmm. Yəni, həmişə 5 alardım və buna bir sevincək, bir uğurum kimi, bir atama pay kimi bilərdim. Atam məni çox sevsin deyə, atam məni fərqli sevsin deyə həmişə dərslərimdən 5 alardım. Yəni, belə kənd qızıyam, sadəcə olaraq, sonra bir xatirəmi də sizinlə bölüşüm. 4-cü sinifdə oxuyurduq, bizim bir sinif rəhbərimiz var idi. İndi aldığım məlumata görə o rəhmətə gedib çoxdan. Bu sinif rəhbərimiz bir gün dərsdə oturmuşduq. O vaxtlar əlində bir balaca çubuq olardı, sinifə girərdi. Deyərdi ki, bir də vaxt gördük ki, qızların birinin belə barmağına vurdu ki, ay günü qara gəlmiş. Bax belə, xuramanın barmaqlarını görürsən, gəldi mənim əlimi götürdü belə, mən də sinif qom idim. O vaxtlar sinif qom olardı. Dedi, bax, Allah gör, bir barmaqda 3 rəng veribdi, 3 rəng. Gör, nə gözəl yaradıb. Bax, sən nə vaxtındır ki, bu lakı çəkmirsən? Hə, dırnağa. Dırnağa, bəli, dırnağa lak. Mənim dırnağımı tərifləyər, dedi ki, mən də heç yəni bilmirdim o vaxtın mənasını nədir. Aha. Sadəcə olaraq, inanın ki, Fəxriyə xanım, o vaxtdan ağlımda necə qaldısa o, elə dırnağın 3 rəngi gözəldir, Allah belə gözəl yaradıb. Hələ mən indiyənə qədər desəm, bəlkə də çox qəribə gələr, sizə dırnağıma lak belə çəkməmişəm. Bilirsiniz, bütün bunların hər biri, mən istədim sizə sual verəm ki, siz deyirsiniz ki, fərqliydim. İstədim soram ki, fərqliliyiniz nədə idi? Gözlədim fikrinizi tamamlayasınız, o sualı verim. Amma artıq cavabını aldım. Yəni, fərqlilik, insanda fərqlilik o doğadan gələn ona, təbiilikdən gələn ona neyməti dərk eləyib, onu qoruyub, saxlamaq və bu yaşa, bu vaxta, bu mövqəyə qədər gətirib çıxartmaq və bəlli mövqədə belə o sadəliyi saxlamaq fərqliliyin tam da özüdür. Xurama xanım, reklamlarımızın zamanıdır və mən sizdən bax, bu çaydan dadmağı təklif eləyirəm. Bu çay da çox fərqli çaydır. Məncə bir dadın, bunun dadına öz fikrinizi bildirin və bu çay da bizim təbiiliyimizi, bizim... Dadmışam. Keyfiyyətimizi, gözəl. bizim Azərbaycan adını uca tutan bir məhsuldur. Biz fəxr eləyirik, əlbəttə ki, bizim maddi mənəvi neymətimiz dəyərli olanda, biz də onun fövqündə tamaşaçılara gözəl bir dəqiqələr yaşadanda, bax, biz də onun ləzzətini, biz də onun dadını çıxardırıq. Bu, Hacı Seylon çaylarıdır. Nə gözəl, mən zaten içdim bu çaydan və elə sizdən soruşmaq istəyirdim ki, nə gözəl çaydır, bu hara çaydır belə. və bu çayı ərsəyə gətirən insanlar da Allahın lütfünü, Allahın bizə bəxş etdiyi o gözəl neymətlərin fərqində olub, və mənəvi neymətlərə xidmət edən insanlardır. Hacı Seylon çaylarının bar sponsorluğu ilə Xuraman xanım Muradova ilə Xəzərin sahilindəyik. Xəzərimiz bax beləcə çiskinlidir və biz də sizinləyik. Qısa bir aradan sonra yenidən buradayıq və çox maraqlı söhbətlər var. Mən Xuraman xanım tanıyırdım, amma bu qədərini deyil. Ayrılmayın bizdən. Doğrudan da çox dadlıdır, gözəl dadı var Hacı Seylon çayının. Bəli, əziz tamaşaçılarımız, Hacı Seylon çaylarının baş sponsorluğu ilə Xəzərin sahilindəyik və belə bir gözəl, meyxoş bir gündə Xuraman xanım Muradova həyat fəlsəfəsinə, Xuraman xanım Muradovanın həyat işığına toplaşmışıq. Bax, belə bir poetik bir cümlə ilə ikinci blokumuza başlayırıq. Xuraman xanım sözün əsl mənasına bugün ictimai xadimdir deyə bilərik. Niyə? Çünki onun ölkə hüdudlarından kənarda da, onun ölkə daxilində də göstərmiş olduğu fəaliyyətlər artıq bir Azərbaycan imzasıdır Xuraman xanım. Və sizin yaxın uzaq, yəni şəhərlərdə göstərmiş olduğunuz fəaliyyət. Bax, biz söhbətin əvvəlində siz necə fərqli olmanızdan, yəni bir 5 almaq üçün hansı çabanı göstərib, atanın fəxarət hissi ilə köksünün qabarmasına çalışmanızdan danışırsınız və bugün o missiya bir az da öz çapını böyüdüb. Çünki göstərilən addım ölkəmin, Azərbaycanımın qarşısında mən daha yaxşı qiymət alım və Azərbaycanımın, yurdumun insanı,
Azərbaycanlı vətəndaşı mənə o 5 qiyməti yazsın deyə bir missiyanız var. Mən çox uzatmadan istəyirəm ki, çünki fəaliyyətiniz o qədər çoxdur ki, mən elə hey, bax gözüm burada, bizim rejissorun özündədir ki, yenə işarə eləyəcək ki, reklama keç. Ona görə həmən tez sizin bax o fəaliyyətlərinizə işıq salmaq istəyirəm. Sizin Türkiyədə fəaliyyət göstərməniz, həm orada bu yaxınlarda zəlzələ oldu və biz qardaş Türkiyəmizə öz yardımımızı, xeyriyyəçiliyimizi mütləqdir ki, göstərdik və bu yöndə sizin nə qədər xidmətləriniz oldu? Ədəbiyyat nöqtəyi nəzərindən sizin orada ünlü insanlarla görüşüb Azərbaycan mənəvi ruhunu orada təqdim etmək missiyası. Bax, bütün bunlar haqqında istəyirəm danışasınız. Mən məzzim, Fəxriyyə xanım, Türkiyə ilə bağlı təbii, Türkiyədə olan zəlzələ hər bir azərbaycanlı kimi, türk dünyası kimi mənim də qəlbimi yandırdı, yaxdı. İnanın ki, heç vaxtı unutmaram, Türkiyədə zəlzələ olan günü mən isti evimə gedirdim, üşüyürdüm, tir-tir əsirdim. Sanki o soyuqda, o daşların, özlərinin dilində desə, enkazların altında qalmış insanların üşüməsi mənim vücuduma, ruhuma çökmüşdü. Yəni, mən özümü çox narahat hiss elədim. Həmən günün səhərisi, necə ki, bizim xalqımız, kəndlərimizdən tutmuş, bizim Ali Baş Komandanımıza kimi, bizim birinci xanımımız, Mehriban xanıma qədər, hamı necə həyəcan yaşayırdı, göz yaşları içərisində biz, xalq bunu qarşılayırdı. Bu, o cümlədən mən də o cür idim. Və mən həmən günün elə səhərisi müəyyən qədər maddi yardımlar, yəni, şükür, imkan nəyə çatırsa onu elədik və eyni zamanda ürək sıxıntıları ilə mən o günü yaşadım və ürək sıxıntıları ilə yaşadığım günü mənim Türkiyə ilə bağlı şeirlərim oldu. Elə yarandı o şeirlər. Dur ey sarsılan zəmin, yetər canlar aldığın, sıcaq ocağımızı bizə haram qıldığın, ya Rəb, beton altında körpə fidan balan var, arzusu ürəyində, gözü yolda qalan var. Ah, nasıl üşüyorum sıcacık ocağımda, sanki bir zülmətdəyim enkazlar qucağında. Bu masum insanlara mərhəmət eylə Allah, ulu türk dünyasına günəşlər doxsun sabah. Və eyni zamanda başqa bir şeirim də vardı. Şərha-şərha oldu torpağın bağrı, göklər göz yaşını tökdü o gecə, yüksək binaların çığlıqlarından dünya dizi üstə çökdü o gecə. Kəndini günahkar bildi rüzgarlar, bulutlar hıçqırdı yerə yağışı, neçə yarım qədər küstü həyata o gecə ağlatdı toprağı, taşı. Sıkı-sıkı sardı kədər sevinci, taşlara çırpıldı arzu diləklər, sıqdı gözlərini yumdu gök yüzü, enkazlar altında sustu yürəklər. Təhamül də səndə, güc də, səbir də, çətin gündə sənsin dadım Türkiyəm, sənə can demişim, canım demişim, səndən özgəsinə yadım Türkiyəm, səndən özgəsinə yadım Türkiyəm. Elə bu məqamda Xuraman xanım, deməyə özümüzə borc bilirik ki, 2-ci Türk Dünyası Ədəbiyyat və Kitab Festivalında da siz Türk Dünyasının onur medalına layiq görüldünüz və bu məqamda mənim sizə verilişdən öncə bir söhbət əsnasında söylədim ki, sürprizlərim olacaq və mənim sizə kiçicik bir sürprizim var, o nədir? Bilirsiniz, biz özümüz haqqında burada əyləşib çox şeylər danışa bilərik. Amma lüzum görmürəm ki, özümüz deyək, özümüz eşidək. Qoy bizdən danışsınlar, qoy bizdən desinlər və bunu deyən, bunu görən və bunu qiymətləndirənlər var. Və onlardan birinin sizə qarşı fikirləri var. Sizcə? Bilmirəm. Buyurun. Ben Xuraman Muradova'yı kısa bir zaman dilimi içinde çok farklı yönleriyle tanıma fırsatı buldum. Onun şiirlerini Türkiye Türkçesine uygunlaştırırken, onun kalbindeki saflığı, duygularındaki samimiyeti de keşfetmiş oldum. O her şeyden önce
Düşüncelerinden gönlüne coşkun çaylar gibi akan, süzülen şiirleri, mısraları büyük bir samimiyetle dile getiren, kadın kalbinin bütün hassasiyetlerini hem de hiç çekinmeden kalemin ihtiyarına vererek kağıda döken bir şairdir. Rahman Muradova birçok konuşmasında şairlik iddiasında olmadığını, sadece içine doğan ve içinden taşan duyguları söze döktüğünü ifade etse de onun son derece güzel, selis şiirlerin müellifi olduğunu rahatlıkla söyleyebilirim. Şiir her şeyden önce sevgiden başlar. Rahman Muradova da yüreği sevgiyle dolu bir şairdir. Onun şiirlerindeki insana sevgi, millet sevgisine, tabiata ve toprağa olan sevgi ise vatan sevgisine dönüşüyor. O edebiyata ve şiire olan sevgisinin yanında vatana ve millete bağlılığıyla da dikkatler üzerine çeken bir şahsiyettir. Rahman Muradova'nın 44 günlük vatan muharebesi esnasında ve muharebe sonrasında hem şehit ailelerine hem de gazilere yönelik temennisiz hizmetleri eminim ki Azerbaycan halkı nezdinde yüzyıllarca unutulmayacaktır. O bu hizmetleriyle de Azerbaycan halkının gönlünde farklı bir yere sahiptir. Ben onun Türk dünyasında daha önemli ve büyük işler imza atacağını düşünüyor. Ona çıktığı bu yolda başarılar diliyorum, uğurlar arzuluyorum. Rahman Hanım, size sualı var. Çok garibe. Necə oldu bu sürpriz size? Bu imdad afşardı ve bizim değerli Türk dünyasında ve sizin hakkınızda da yeterince öz fikirlerini bildirdi. Türk Edebiyat Akfı Vakfı'nın başkanı. Ha, deyir ki, sualını eşittiniz. Hansına daha çok vaxt ayırardım. Mənə bu sual çox verilir ümumiyyətlə, nəyə daha çox zaman? Mən, yəni şeir yazmaq, bu elə bir duyğudur ki, şeir yazmaq, bu hər an gəlmir. İnsan lap, bəlkə də lap dərinlərə gedəndə gəlir, insan bir anda gəlir, hardasa olur. Məsələn, mən sənə məktub yazacağım şeirim 4 aya başa gəlibdir. Bu şeir... Onun bir yeri var, sənə məktub bir dəfə axşam tərəfiydi, gəzirdik bulvarda. Elə baxdım dənizə, baxdım göylərə, aha, baxdım ağlıma gəldi ki, sənə məktub yazacağım yerdən, göydən, dənizdən. Yəni, mən dənizi çox sevirəm, çox sevirəm dənizi. Və belə yarandı. Bəzən olar ki, elə bir şeirim ola bilər ki, heç 5 ayla çəkər ki, o istədiyim o... cümlə, istədiyim misra ağlıma gəlməyincə deyirəm, yox, bu olmadı, bu getmədi. Mən o ruhumdakı duyğunu yaşada bilmirəmsə o cümlədə. Onu heç cür qəbulamıram. Yəni, sözü söz xatirinə yazmıram. Bu şiir olsun, bu say olsun deyə mənim elə bir düşüncə tərzim yox. Zaten mənim buna bir ehtiyacım da yoxdur. Bəli, əlbəttə ki. Amma sadəcə olaraq, bax, dünyanın... o şiirimin bir misrasında tapanda, inanın ki, bəzən uşaq kimi sevinirəm. Elə bir bütün dünyanı mənə verdilər. Bax, bu cür duyğularla yaşayan bir insanam, bu cür arzularla, bu cür hisslərlə mənim üçün, yəni, budur da, hərənin bir... Ən çox buna zaman ayırardınız, zaman... Bəli, zaman ayırardım və eyni zamanda mən həzz alıram, həzz alıram. Həm şeirlərimdən həzz alıram, həm kiməsə bir... Xeyrim deyəndə o yaşantılardan həzz alıram. Bunu mənə dünyanın heç bir malı ilə, mülkü ilə vermək olmaz. Xuraman xanım, bax elə bunu da qiymətləndirən insanlar var. Çünki yaradıcılıq elə bir sahədir ki, siz, mən bilirəm ki, rəssamlığa meyil göstərmişsiniz, memarlığı bitirmişsiniz. Yəni, bilavasitə yaradıcı ruhla siz özünüzü ilk addımlarınızı atmışsınız. Sonra iş, kariyera və bu artıq belə deyək də, görünən mənzərənin başqa tərəfidir. Amma bu tərəfində yaradıcılıq dayanır. İmdad bəy, cavabınızı aldınız. İmkanı olsaydı, daha çox vaxtı şeirə, sözə həsr eləyərdi. Və əbəs yerə deyil ki, siz də Yazıçılar Birliyinin üzvüsünüz və bu yaxınlarda Özbəkistanda səfərdə oldunuz və biz onu izlədik sosial şəbəkələrdən, xəbərlərdən və o cümlədən də sizin bax, bu yöndə gördüyünüz işlərin özü, siz orada fəxri seçildiniz, üzv seçildiniz. Bəli. Və biz onları gördük. İstərdim ki, bax, o barədə
bir balaca danışasınız. Çünkü bu barədə danışmaq uzun uzadı və saatlarla mümkündür və biz orada gördük o qarşılanmanı, orada gördük o təqdimatı və həqiqətən kənardan ona böyük fəxrlə baxırsan və bu da əbəs yerə deyil. Nəsə səbəb var ki, o bir gün öz mükafatını alır. Əzizim Fəxriyə xanım, Özbəkistan demək olar ki, mən artıq deyə bilərəm ki, gerçəkdən mənim ikinci vətənim, ana vətənim kimi, yəni sevdiyim bir məkandır, torpaqdır. Özbəkistan məni o qədər doğmalıqla, o qədər yəni səmimiyyətlə qarşıladı ki, qucaqladı, qoynuna aldı ki, mən orada yad bir şey heç nə hiss eləmədim və zaten o cür duyğularla da mən ora getmişdim. Çünki Özbəkistan, bilirsiniz, sanki Bakıdayam, sanki Azərbaycandayam. İnsanlar da çox sadə. Dilimiz də çox yaxındır. Bəli, dilimiz də, biz anlaşırıq. Biz anlaşırıq, çox gözəl formada anlaşırıq. Burada biz Özbək nümayəndələrini çəkmişdik və düşündüm ki, tərcüməçi lazım gələcək. Amma onlarla söhbət eləyəndə anladım ki, heç lazım gəlməyəcək. Heç subtitrlarda istifadə eləmədik biz tərcüməni. Bilirsiniz, Özbəkistanda, mən sizə deyim də, bu biz əslən kökdən biz, kökümüz, soyumuz, bir-birinə biz bağlı millətik, qardaş millətik, qardaş xalqlarıq. Amma təbii illərlə bizi ayrı salıblar. İllərlə biz biraz ayrı düşmüşük. Amma buna baxmayaraq yenə də Allaha çox şükürlər olsun. Bizim Ali Baş Komandanımızın, bizim ulu öndərimiz Heydar Əliyevin, yəni o vaxtki hərəkətləri ilə biz bugün bir aradayıq, bir yerdəyik. Ötən əsrin ortalarında çox sayda insanlar repressiya qurbanı olmuşdur. Onlar Özbəkistana sürgün olunmuşdular. Və Özbəkistan bir qardaş sevgisi ilə qucaq açmışdı bizim sürgünə gedənlərimizə. Və bugün heç də təsadüfi deyil ki, 10 minlərlə insanlar Özbəkistanın siyasi, ictimai işlərində var, yəni o həyatın içərisindədirlər, o qaynarlığın içərisindədirlər. İnanın, Özbəkistanda olanda bizim orada yəni səlahiyyətli səfirimiz Hüseyn Quliyev cənabları özü bizi yəni qarşıladı, özünün iştirakı ilə bizim bütün tədbirlərimiz getdi. Çox yüksək səviyyədə. Mən Özbəkistanda 2 dəfə səfərdə oldum. Bir dəfə may ayında olmuşdum Özbəkistanda səfərdə. Onda mənim kitabım çıxmışdı. Ora dəvət almışdım və o Əlişir Nəvai adına universitetdə onun yəni keçirildi təqdimatı. Bizim cənab səfirimiz də iştirak elədi və sağ olsunlar, eyni zamanda Özbəkistanda, Daşkənddə olan Heydər Əliyev adına mərkəzin yəni əməkdaşları da orada idilər. Çox yüksək səviyyədə təqdimat keçirildi. Sağ olsun, Əlişir Nəvai adına Dövlət Universitetinin rəhbərliyi, oranın əməkdaşları, oranın akademik, professor heyəti çox yüksək səviyyədə keçirildi. Yəni, insan üçün gözlənilməz bir haldır ki, sən ilk dəfə ayaq qoyduğun bir məkanda sənin cümlələrini parça-parça sənə oxuyurlar. Həm də ki, o sevgi ilə, xalqının xüsusi bir səmimiyyəti və məhəbbəti çox, var. Çox sevgi ilə oxuyurlar. Mənim sonuncu gedişim təzə dönmüşəm. Orada deməli, dəfələrlə oldu ki, mən Əlişir Nəvai adına Dövlət Universitetinin Füzuli mərkəzinin konfransları oldu. Özünüz bilirsiniz ki, bu il bizim məmləkətimizdə də Füzuli ili bizim cənab möhtərəm prezidentimiz tərəfindən elan olunubdur. Dəfələrlə mən konfranslara qoşuldum. Konfranslarda iştirak elədim onlayn və eyni zamanda çox yüksək səviyyədə qarşıladılar və bu yaxınlarda mənə dəvət gəldi ki, mən yenidən ora getməliyəm və mən getdim. Çox sağ olsunlar, mənə Əlişir Nəvai adına Dövlət Universitetinin fəxri professoru adı verdilər və eyni zamanda məni Özbəkistan Yazıçılar İttifaqına, Birliyinə fəxri üzvü seçdilər. Çox yüksək səviyyədə keçdi. Biz onu izlədik, biz onu gördük və biz onu böyük fəxarətlə sözün əsl mənasında həzm etdik, baxdıq və elə ona görə də israrla dedik ki, Xuraman xanım, bir gəlin biz bu barədə danışaq. Çox təşəkkür edirəm. Həm də özbəklərin gözəl çay ənənəsi var.
çox gözəl. Onlar çayı kəsada içirlər, bəli, məsələr. Kəsada verirlər. Biz çox istərdik ki, onlar da Hacı Seylon çayını tanısınlar, içsinlər. Qoy bir Hacı Seylon çayından içək, sözümüzü davam edək. Sözümüzü davam edək. Reklamlarımız var. Hacı Seylon çaylarının baş sponsorluğu ilə biz sizinləyik, Xəzərin sahilindəyik. Xuraman xanım Muradovanın həyat fəlsəfəsinin qonağıyıq və qısa bir aradan sonra yenidən buradayıq. Sürprizlərimiz var, özünün xəbəri yoxdur. Yarımçıq məktublar. Bağışla ki, yazmadım məktublarda sevgimi. Məktublarda yarımçıq qaldı sevgimiz kimi. Neyləyim ki, qürurum üstələdi sevgimi. Ağladı məktublarda bu gecikmiş sevgimi. Səndən yazacaq qəlbim incidi küstü nədən? Yazmadı bircə kəlmə sənə olan sevgimdən. Oxudu məktubları payızın rüzgarları, gözündə yaz yağmuru ağlatdı bulutları. Məktublar dilə gəldi intizar gecələrdə, gecələrin sinəsi əridi pərdə-pərdə. Bilmədim, məktubların yolu niyə bağlandı, məktublar da bizim tək düşdü sevdalı dərdə. Sevgimizin nurunda məktublar gecələrmiş, sən demə lal sevgimiz, həsrətlə gözləyərmiş. Yarımçıq məktubların qərib sevdası kimi ağlayan sətirlərin göz yaşını silərmiş. Bu sevdanın gözləri hələ çox yol çəkəcək. Yarımçıq məktublar tək həsrət yaşı tökəcək. Çox çalışdım məktubu, bağışla bitirmədim. Bəlkə yarımçıq sevgi məktubu bitirəcək. Bəlkə yarımçıq sevgi məktubu bitirəcək. Xuraman xanım, sənə məktub yazacağım, yarımçıq məktublar. Bax, bu məktub motivi Xuraman Muradova yaradıcılığına nə qədər yaxındır və daha doğrusu, hardan qaynaqlanır? Mənim əzizim, ümumiyyətlə, mənim üçün məktublar həmişə nə isə elə bil, ruhumun, qəlbimin o ən incə nöqtəsində olan bir şeylər olubdur. Düzdür, bugün hər inkişaf, demək olar ki, hər bir şeyin inkişafı olduğu bir vaxtda telefonlar, hər bir şeylər. Amma yenə də mənim üçün bəzən o saralmış məktublar, bəzən o duyğular mənim üçün alidir, mənim üçün əzizdir və mən yenə də deyirəm, əvvəl də sizə dedim, mən biraz keçmişimə çox bağlı bir insanam. Çox bağlı bir insanam. Yəni, illər keçsə də mənim öz məktublarım var. Şeirlərimi də məktublarla yazaram. Məktublarla yazaram. Belə, sadəcə, məktubları çox sevərəm. Məktubda yazmağı çox sevərəm. Bəzən onlar görərsən ki, bir İstədiyim bir adama da sadəcə bir məktub kimi yazaram. Halbuki o insanın telefonu da var, mesaj da yazmaq olar. Amma bir məktub kimi yazaram, qoyaram. Ya göndərərəm, ya göndərmərəm. Bax, bugün sizə canlı məktubunu, mesajını görüntü ilə göndərən bir ziyalımız var. İndi məktublarda formasını dəyişib axı. WhatsApp-la, görüntü ilə, bax, belə bir formada mesajlar gəlir. Və elə bir insanın, elə bir dəyərli ziyalımızın sizin haqqında fikri var. Və bu da sürprizlərimizdən biridir. Və Xuraman Muradova Yazıçılar Birliyinin üzvüdür və təbii ki, onun burada olması təsadüfi deyil və təbii ki, əgər o buradadırsa, onun üçün mütləqdir ki, kim fikir bildirəcək? Xuraman xanımı mən yaxşı tanıyıram. O, Yazıçılar Birliyinin üzvüdür. Və mən fəxr edirəm ki, bizim aramızda belə gözəl, belə istedadlı şairə var. O, neyinki Azərbaycanda, o qırsı ölkələrdə də çap olunur, onun kitabları çıxır, mükafatlar alır Türkiyədə, Uzbekistanda, o qırsı ölkələrdə. Bakılılar cəmiyyəti ona Humay Quşu da mükafatı
verib və mən fəxr edirəm ki, bu mükafatı şəxsən mən özüm ona təqdim eləmişdim. Xurama xanım çox böyük xeyriyyətçi bir insandır. Neçə insanlara kömək edib, neçə adamlara qol uzadıb, neçə insanları dolandırıb. Mən bilirəm ki, uşaqlara, yetimlərə, şəhid balalarına, qazilərə nə qədər köməklik edir. Və mən hesab edirəm ki, Xurama xanım bir nümunə ola bilər bizim şairə qadın kimi, bizim xeyriyyətçi kimi, ümumiyyətcə bir insan kimi. Və mən çox sevinirəm ki, mənim belə dostum var. Nə gözəl, nə gözəl. Allah can sağlığı versin. Yəni, bizim fəxrimizdir Çingiz Abdullayev. Nəinki Xurama Muradovanın. İnanın, mən kənara çıxıram başqa ölkələrdə, başqa məmləkətlərdə. Yəni, Azərbaycanın adı çəkiləndə ilk öncə bütün ədəbiyyat sevərlər Çingiz Abdullayevin adını çəkirlər. Yəni, insan bir qürur duyur, insanın ürəyində bir qürur. Özü olmayan yerlərdə belə onun o yazıları, onun o kitabları, onun o adının varlığı belə yetir. Hətta Çingiz Abdullayev o qədər açıq sözlü bir adamdır bəli, ki, bəli. O qiymət vermədiyi, sevmədiyi bir insana yəni fikir bildirməyə bilir. Çingiz Abdullayev çox dəyərlidir bizim imzası üçün. İmzası eşidən kimi həmən öz fikrini bildirəcəyini söylədi və bu da Xurama xanım bir qiymətdir. Çox sağ olsun, siz də sağ olun, var olun əzizlər. Allah ona uzun ömür versin. Allah Çingiz Abdullayev kimi gözəl ziyalılarımızı qorusun, gözəl Azərbaycan oğullarını qorusun. Bilirsiniz, Azərbaycan bəzən insanlarda, bəlkə də mən bilmirəm necə adlandırmaq olar onu, yəni Azərbaycan təkcə elə bu məmləkət deyil, Azərbaycanı kənarda da tanıtmaq lazımdır, Azərbaycanı kənarda da kimlərsə bilməlidir və bugün çox şükür bizim Ali Başkomandanımız yetərincə tanıdıbdır, artıq bizim imzamız var imzalar içində. Amma Çingiz Abdullayev kimi bizim ziyalılarımızın olması, bizi başqa xarici dövlətlərdə tanıtması, başqa məmləkətlərdə bizim, yəni bilirsiniz nədir, üzaqlığımız. Bax, mən belə deyərdim. Və Xuraman xanım, biz bax, müzakirə edirik insanlardan. İnsanların adları onları üşüməyə qoymayan bir libasdır. Bəli, nə gözəl ifadə etdiniz Fəxriyyə xanım, nə gözəl. İnsanlara olan münasibət onun həmin bu libasının nə qədər keyfiyyətli olmasından ibarətdir. Və insan o libasa, ona olan münasibət libasına bürünəndə daha güvənli olur, yaxşı münasibətə bürünəndə. Və yaxud əksinə, onu qazanmayanda üşüyə bilir. Təbiət də belədir, dənizin kənarındayıq və mən bilirəm ki, bir Xurama Muradova yaradıcılığında ağacların üşüməsi ilə bağlı gözəl bir şeiri var. Mən Fəxriyyə xanım, ağacların üşüməsi ilə bağlı, ağaclarla bağlı bir şeirim var. Heç unutmaram, onu bu köçən qışda yazdım. Dənizin kənarında gəzirdik, mən hər axşamlar olur, lap qışda soyuqda olsa da köməkçimlə bərabər bir gəzirik, çünki evimiz də dənizin kənarındadır. Bir də möhkəm üşüdüm, çox bərk üşüdüm və üşüdüm, isti geyimdə idi, amma yenə üşüdüm. Qayıtdım, baxdım ağaclara, özdə bir külək əsirdi, qırmaşlayırdı ağacların budaqlarını. Dedim, Allah, biz geyimdəyik, üşüyürük. Ağaclar, o zaman məndə bir şeir yarandı və çox kövrəldim, çox duyğulandım mənim əzizim. Ağaclar şeirini yazdım və açığı deyim, ağladım bu şeiri oxuyanda. Hər dəfə yenə o anı xatırlayıram. Niyə ağlayırsız, don mu vurubdu, qışda yarpağını tökən ağaclar? Bəlkə tənhalıqdan üşüyürsünüz, qəlbimi köksümdən sökən ağaclar. Hər kəsin qəlbinə meh olub əsdiz, yayda istisinin yolunu kəsdiz. Dostdan mı incidiz, məndən mi küsdüz, boynunu vədəsiz bükən ağaclar? Yayda kölgənizdə dincələn kəslər, qışda qayğınızı belə mi bəslər? Qolu kəsiləndə de kimi səslər, gözünü yollara tikən ağaclar. Neçə sevgilərin şahidi kimi, sevən ürəklərin titrəyən simi, dəli sevdaların olduz hakimi, yükünü çiynində çəkən ağaclar. Yoxsa gücünüz mü qalmayıbdı heç? Sevən qəlbiniz mi olmayıbdı heç?
Sizləri yadına salmayıb mı heç? Hər kəsin evini tikən ağaclar. Hər kəsin evini tikən ağaclar. Mən ümumiyyətlə bilirsiniz, çox duyğusal bir insanam. Çox duyğusal bir insanam. Bəzən mən ümumiyyətlə çox sadə bir şeydən xoşbəxt ola bilərəm. Çox sadə. Məni bir çiçək xoşbəxt eləyə bilər. Bir gül xoşbəxt eləyə bilər. Mən uşaqlıqdan beləyəm. Bilirsiniz, mənim məsələn xoşbəxt olmağım üçün bu dünyada nələr isə lazım deyil. Məsələn, çox sevdiyim bir insanla, bir dostla bir kofe içmək məni xoşbəxt eləyə bilər. Bir çay içmək, bir görüş məni xoşbəxt eləyə bilər. Yəni bu sahədə özümü də çox xoşbəxt hiss eləyirəm ki, Allah ən gözəl duyğuları mənə verib. Xuraman xanım, sizi xoşbəxt edən səbəblər və sizin xoşbəxt etdiyiniz səbəblər. Və burada hal-hazırda mən ayağa duracağam. Çünki sizin xoşbəxt etdiyiniz çox səbəblər var, yox siz əyləşəcəksiniz. Çünki lazımi məqamda qalxacaqsınız. Elə bir insan bugün bura gəlib ki, elə bir insan qapının ağzında bizi, sizi çağırışımızı gözləyir ki, bu insan sizin xoşbəxtlik bəxş etdiyiniz imzalardan biridir. Bəlkə də birincisidir. Və bu insan, mən bir kəlmə sözlə araşdıranda, o adamla danışanda dedi ki, mən Bakıda deyiləm, amma mən Xuraman Muradova imzası üçün dünyanın o başından bu başına gələrəm və bəli, bu insan hal-hazırda sizin görüşünüzə gəlir. Oo, nə zəhmət çəkibdi, nə zəhmət çəkibdi. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Bunun ay, vay, vay, çox sağ olun, çox minnətdaram. Xoş gəlmisiniz, əzizim, xoş gəlmisiniz. Necəsiniz, nə var, nə yox? Siz necəsiniz? Sağ olun, sağ olun, var olun, var olun, əziz oğlumuz, əziz qardaşımız. Məni çox belə, nə bilim, nəsə, duyğulandırdınız məni. Buyurun, Xankişi bəy, əyləşin. Əyləşin. Xuraman xanım, əyləşin. Hə, xoş gəlmisiniz Xankişi bəy. Xoşunuz olsun. Və Xankişi bəy bugün qazi olaraq, əziz tamaşaçılarımız, qazi olaraq bugün bizim qarşımızdadır və 44 günlük müharibədə öz xidmətləri ilə, öz qəhrəmanlıqları ilə şücaət göstərdi. Amma bütün bunlar fəsadsız olmur təbii ki və ciddi şəkildə sağlamlığınla bağlı problemlər yaşadı və bundan sonrasını özü danışsın. Əvvəla hamınızı salamlayıram. Xuraman xanım sizi salamlayıram. Sağ olun, çox sağ olun. Allah hamınızdan razı olsun Fəxriyyə xanım. Dünən axşam siz məni yığanda bilməzsiniz ki, həyatımda ən böyük sevincli anları yaşadım. Dedim, mən mütləq getməliyim. Xuraman xanımın adı olduğu yerdə hamı bilir ki, yəni canımdan, qanımdan belə keçərəm. Çünki mən 44 günlük vətən müharibəsindən sonra çox ağır yaralandım. Ağır yaralanmağımın sizin sözünüz olması, müharibə fəsadsız olmur. Çox ağır fəsadlarım oldu. Mən kolyaskada qaldım. Sonra isə dedilər, qoşa çəliklərlə yerimək, o da yeriyə bilmirdim. Yenə kolyaska vəziyyətində idim. Yəni, həyatdan çarəmizi üzmüşdük. Çünki, açıq deyəcəm burada, xaricdən gələn bir neçə həkimlər, hamının professor bildiyi həkimlər və Türkiyədən bəzi həkimlər gəlmişdi, mən Tibb Universitetində yatanda. Onlar dedilər ki, sadəcə bura qədər saxlaya bilərik bunu. Yəni, heç kim mənim yəni, açıqdan azad olacağımı, kolyaskadan azad olacağımı, ya kolyaskadan hər hansısa bir müalicələr olarsa da bəlkə çəliyə qalxacaqdım, heç çəlikdən azad olacağımı heç kim düşünmürdü. Xuraman xanım Muradova elə bil ki, insan cildində Allah yerə yetirdiyi bir mələkdir. O mələyi Allah bizim qarşımıza çıxartdı. Və nəinki mənim kimi yüzlərlə şəhid ailələrinə, qazilərimizə, qazi ailələrinə Xuraman xanım həm tibbi, həm maddi, həm mənəvi öz dəstəyini göstərib. Yəni, ən çox da mənim həyatdan ümidimin üzüldüyü bir anda Xuraman xanımın göstərdiyi göstəriş və tapışırıqlarda və öz maddiyyəti ilə, öz tibbi personalı ilə mənə ayırdığı diqqət nəticəsində mən bugünkü günü heç qıraqdan baxanda heç kim deməz ki, mən qaziyəm. Bilinmir. Bir neçə müddət sürən ağır müalicələrdən,
sonra mən ayağa qalxdım. Sonra isə Xuraman xanım, mənim atam ağır əməliyyat olunmalı idi. Çox böyük bir summada pul tuturdu, bizim ona gücümüz çatmırdı. Mən ona görə bir ömür Xuraman xanıma və onun ailəsinə minnətdaram. Mənim anam üstünüzə sağlıq ağır xərçəngdir. Öz də hamı bilir ki, onkoloji müalicələr nə qədər vəsait aparır. Mən çox təşəkkür bildirirəm Xuraman xanıma, onun ailəsinə. Bax, bu enerjini, bu gücü, bu sevgini, bu məhəbbəti bizə yansıdan və öz əməli ilə yansıdan Xuraman xanım. Siz, bayaq biz ağacların geyimindən danışdıq. İnsanın geyimi budur. İnsanı qoruyan, insanı ətraf mühitdən, bütün məsələlərdən qoruyan onun ruhu, onun libasıdır. Və bax, bu, biz çox danışa bilərik. Xatirinizdədirsə, verilişin əvvəlində də dedim ki, özümüz deyib, özümüz eşitməyək. Biz konkret faktlar üzərində, real hadisələr üzərində öz missiyamızı başa çatdırırıq. Artıq bizə verilən zaman başa çatdıq. Xankişi bəy, mən sizə sonsuz təşəkkür eləyirəm. Çox sağ olun. Bir də kəlmə söz demək istəyirəm. Əlbəttə, buyurun. Mən bir dənə bu boyda Azərbaycanımızda sahibkarlar içində mən öz gördüyüm qarşıma çıxan bir sahibkar, bir iş adamı gördüm ki, Cənab Ali Başkomandanımızın, Prezidentimizin sözlərinə, verdiyi sahibkarlara, verdiyi tapşırıqlara sadiq qalaraq, Ali Başkomandanına, vətəninə, xalqına, millətinə, dövlətinə sadiq qalan bir dənə iş xanımı, sahibkar xanım gördüm, o da Xuraman xanım Muradova. Təmənnası olaraq şəhid ailələrinin, qazilərinin və kasıb insanların yanında olduğunu şəxsən mən şahidiyəm. Belə, sözə ehtiyac yoxdur artıq, çünki əməl öz sözünü deyir və burada biz bir həyat hekayəsini danışdıq, bir qəhrəmanımızı danışdıq və bir qəhrəmanımızı sizə tanıtdıq. Bu, Azərbaycan qadınıdır və Azərbaycanın müstəqilliyində, öz xidməti ilə, öz duruşu ilə, öz fəaliyyəti ilə öz rəngini, öz ruhunu, öz qatqısını qatan bir insandır. Bəzən biz insanları tərifləməyi sevmirik və yaxud da ki, bu tərifin məqsədli olduğunu düşünürük. Amma bizim missiyamız belə qəhrəmanları hər zaman tanıtmaq, nümunə göstərmək və estafeti də daha uğurlu şəkildə davam etdirməkdir. Bax, bizim missiyamız bundan asılıdır. Bəli, qəhrəman olmaq üçün bir an kifayət etdiyi halda, doğru düzgün insan olmaq üçünsə bir ömür belə bəzən bəs etmir. Bu bizim bariz nümunəmiz idi. Siz Xəzərin sahilində idiniz və Xəzərin sahilində Hacı Seylon çaylarının baş sponsorluğu ilə biz sizinlə idik. Və Xuraman xanım yeri gəlmişkən içib təriflədiyimiz çayın da əyanı və saytını biz sizə təqdim edək. Buyur əzizim Leyla xanım. Və bax, biz burada faktlarla danışırıq, ha? Yox, bilirəm, çay əla, çaya söz yoxdur. Çayımız əladır və bu da Hacı Seylon çaylardır. Hətta bizə pay da vermək istəyirsiniz. Əlbəttə. Ay, nə gözəl. Xankişi bəy, qolunuza qüvvət, ürəyinizə qüvvət. Və bugün mən çox fəxarətli bir xəbər eşitdim. Yəni, insan özü də bir iş qurur, bir sahibkar olmaq istəyir. Və o da Azərbaycana öz qatqısını qatmaq istəyir. Maşallah. Və əlbəttə sahibkarlardan işdən söhbət düşmüşkən. Var olsun və bizim də bu işimizdə bizlə bərabər çalışan insanlar var ki, bax, bu geyim, bu libas da My Love butikinə məxsusdur, Kəmalə xanıma məxsusdur və o da Azərbaycan xanımlarının gözəl görünməsi üçün əlindən gələni əsirgəmir. Rena xanım Ocağova var, Azərbaycan xanımlarının gözəl, sağlam görünməsi üçün o da öz peşəkar fəaliyyətini qatır xanımlara və bu gözəl məkan isə Yaxt Klubdur əzizlərimiz. Xəzərin tam da ortasından, tam da qucağından bugün sizinlə olduq və ümid edirik ki, ruhunuzun qapısını bizə açdınız və biz orada pünhan ola bildik. Görüşmək ümidilə. Allah amanında. Sağ olun. Sağ olun.